Salam, əziz, dəyərli izləyicilər. Bu gün sizə Buğa bürcününü təqdim edirəm əzizlərim. Bax. Buğa bürcündə olanlar Yavaş-yavaş hər şey yoluna düşəcək siz üçün bu həftə. Zehniniz biraz bəzilərinizin qayğılarınız var. Zehniniz qarma-qarışıqdır bəzilərinizdə. Qarşınıza gələn insanlara bu həftə diqqət edin. 7-si 17-si arasında hər kəs tərəfindən eşidilən bir səs yüksəlişiniz, hərəkətlənməniz ola biləcək. Evlilik və ya iş təklifləri ola biləcək. Gözləri üzərinizdə olan, nəzərləyən bəzi insanlar, hətta ətrafınızda bir rəqibiniz var. Vaxtı-kənanla işləyib ayrılmışsınız, indi rəqibiniz də sizin əzizlərim. Ailə içində biraz söz-söhbətlər ola bilər. Onlar da hamısı keçicidir bir evdən elə bir ki oxumağa getməyə və işə getməyə ayrıl ayrılan ya övladınızdır ya özünüzsüz ailədən ayrılmaq istəyirsiniz, uzaqlara getmək istəyirsiniz. Artıq özünüz üçün öz qərarlarınızı özünüz verirsiniz, elə bir gözəl addımlar atacaqsınız. Çox mücadilələr edəcəksiniz. Bir ailədə bir sevinç, gözyaşı ola biləcək. Biraz e, müalicələr ola biləcək. Amma bəzi bəzlərinizin müalicələri, müayinələri yavaş-yavaş gedir. E, birlərlər sizə təklif edə bilər və ya bir yerə harasa nə, nədən ötrüsə bir təklifə gedə bilərsiz, rədd cavabı ala bilərsiniz. Yəni duyğularını açan birlərlə gözəl bir bərabərliyiniz ola biləcək. Üzləşmələr ola bilər iki nəfər arasında üz-üzə açıq söhbətlər ola bilər. Danışılmayan sözlər, yəni açılıb danışılacaq. Elə bir küllərinizdən yenidən doğulacaqsınız əzizlərim, yeni başlanğıc edə biləcəksiniz. Üreyinizdə, içinizdə saxladığınız bəzi şeylər var ki, onu açıb danışmırsınız. Birlər sizə bir işi zorlayaraq, yəni bir işi etdirmək istəyir elə bir. Amma yenə də siz bu işin bir şəkildə bu işin öhtəsindən gələcəksiniz. amma yenə də buğa bürcündə olmaq sizə sizin istəmədiyiniz bir işi heç kim sizə edə bilməz amma yəni gözəl bir işlərin arxasınca gedərək güclənəcəksiniz. Bax ayın 12-sindən sonra güclənəcəksiniz, hərəkətli olacaqsınız. birləri elə bir sizin başınızı qatmaq istəyir ki, guya yəni qarşınızda olan bir şeyləri görməyəsiniz, fərqlənməyəsiniz, fərq etməyəsiniz. Ə, amma ki, yenə də siz görürsünüz, fərq edirsiniz, bilirsiniz nə var, nə yox. Hər şeyi altdan alaraq, ə, yəni fikir vermirsiniz çox şeylərə. Gözünüzdən yayındırırsınız özünüz bəzi vaxt. Arxadan bax sizin elə başınızı qataraq görməyəsiz. Yəni arxadan sizə iş görmək, iş çevirmək istəyənlər ola biləcək, amma heç nə də edə bilməyəcək. Birlərin içində bir söz var, içinizdə saxlaya bilmir. Elə bir saxlamayaraq, elə bir dinlənin ucundadır. Elə bir ki, istəs deməs o söhbəti açacaq. Qarşınıza gözəl xəbər gələcək. Biraz çətinliyə düşə bilərsiniz bu həftə, o çətinlikdən çıxacaqsınız. Belə çoxluq yerdə, elə bir qrup halında bir iş ola bilər. Elə bir gözləmədiyiniz halda əlinizə maddi vəsait gələ bilər. İki qismətlər sizə gələcək, rahatlıq verəcək sizə. İş yerində dərəcəniz arta bilər, maaş artımı ola bilər bəzilərinizə. Sizi rahatsız edən bir şeylər var, elə bir. bir məsələlər var elə bir. Övladınızla da qürur duyacaqsınız. Əməliyyat keçirmişsiniz, ya siz keçmişsiniz, ya ailə içindən biriləri. Biraz xəyal qırığı hökmləri var içinizdə. Ay, aranızda küslük varsa, barışıq üçün birləri addım atacaq sizə tərəf. Siz doğru yolda olacaqsınız, gedəcəksiniz. Kim dedikodu ilə, kim nələr danışırdı, çox danışıqlar, dedikodular eşidəcəksiniz. Fikir verməyəcəksiniz. Bu həftə üç yolunuz çıxır. Üç yola elə bir gedirsiniz. Qarşınızda bax gözəl insanlar da olacaq. Yəni sizi sevən insanlar da var, əzizlərim. Bax, birləri burda öz əziyyətindən həyəslənir. Bəlkə də sizsiniz, etdiyiniz əziyyətlərə həyəslənirsiniz. Biraz sinirli, stresslisiniz. Biraz da həycan var bəzilərinizin içində. Bax, həyat qurdunuz, ailə həyat yoldaşını, yəni evlilik yetdiniz, evlilik taleyinizdə həyat yoldaşının elə bir hamıya baxır hamının qeydinə qalır, amma sizdən başqa. Yəni siz bu bu qədər qiymət verdiniz, elə belə qiymətinizə qiymət verilmədiyinə görə çox heyrslanırsınız, əzizlərim. Baxın, biraz qəzalardan diqqətli olun. Bax yol anidən, anidən bəzi qəzalar ola bilər, diqqətli olun. Düşmənləriniz varsa da keyfinizi pozmusuz. Dinamik hərəkətlər hərəkətli olacaqsınız. İş yerində sizə bağlı olan insanlar və ya bərabər işlər işinlədiyiniz insanlardan asanlıqla dəstək ala biləcəksiniz. Faydaları deyə biləcək. Bəzilərinizdə elə bir tənbəlliklər, tənbəllik var. Elə bir qalqıb bir şey görmək istəmirsiniz, keçsizsiz. Yəni bir az tənbəlliklik olacaq bəzənizdə. Yeməyinizə də biraz fikir verin elə bir uzunmüddətli planlarınıza dönməyə başlayacaqsınız. Yarım qalmış planlarınızı həyata keçəcəksiniz. Bərabər qərarlar verəcəksiniz. Həyat yoldaşınızla birgə və ya ailə içilərlə birgə kreditləri, ödəmələri, yatırımları edəcəksiniz. Gözəl yollarınız var. Hər şey yoluna düşəcək əzizlərim. Gözəl xəbərlər olacaq. E, Birləri elə bir ki, təkliyə çəkilib tək qalmaq istəyir, öz beyni ilə, iç dünyası ilə danışır elə bir Ə, amma tək olan birləri çox şans, çox uğur gəlir qarşınıza. Hətta qismət yollarınıza açıqlıq gəlir. Bağlılıqlar vardı, iki bağlılıq vardı. Bax bu bağlılıqlar açılır Allahın köməyi ilə. Ayın 6-sı bir sıxıntınız varsa, o sıxıntı yavaş-yavaş keçəcək, -yavaş bir məsələni həll edəcəksiniz. Bəlkə də keçmişdən, bəlkə də keçən həftədən qalmış bəzi məsələləri də həllləyərək başlanğıclar edəcəksiniz. Ay 7-sində biraz qayğılı düşüncələriniz ola bilər. Ay 9-unda gözəl cavablarınız əlinizə gələ bilər, sənədləmi, maddi vəsaitləmi. Önünüzə baxaraq addımlarınızı adımla, çox doğru atacaqsınız. Bəzi şeylərə, bəzi məsələlərə görə balta kimi bir kəsib elə bir dəqiq nöqtəni qoyacaqsınız qarşı tərəfə. Həftə sonuna qədər çox məsələlər ola bilər həyatınızda üzerinizə qaldıracaq qədər yükünüz var. Yəni artıq yükünüz yoxdur. Yəni yavaş-yavaş bu yüklərdən də yəni qutaracaxsınız. Çox gözəl məsələlər də olacaq həyatınızda. Sevgi həyatınızda da gözəlliklər olacaq. Hətta ayağınıza dolaşıb qalan bəzi məsələləri də həll edəcəksiniz. Ailə içində və sevgi həyatınızda məsafə olan bəziləri gözəl gəlişmələriniz olacaq. Yəni həftəniz gözəl keçə bilər, aydınlıqla keçə bilər. Ailə birliyi var. Hətta kəf aldığınız, yəni o bəzi məsələlər var ki, o məsələlərdən sevinəcəksiniz. Evli olmayan birləri gözəl şeylər, yəni xeyrinizə önünüzə gələcək, gözəl qapılar açılacaq. Biraz səbrli olun, çalışın, qorxmayın, özünüzə çox güvənin. Bəziləriniz çox yoruldunuz, xoşbaxtlıq axtarırsınız, xoşbaxtlıq istəyirsiniz. 3 ay içində və ya 3 aydan sonra gözəl qismətlər, gözəl yollar, hətta evlilik yollarınız açıq ola biləcək. Sevgi həyatınızda hərəkətdənmələr ola biləcək. Uzun müddətli mücadilələr etdiniz. Bax, bu mücadələrin qarşısının qarşısında gözəlliklər olacaq. Qarşınızda övladınızın qarşısına gözəlliklər gələcək. Şəxsi münasibətlərdə də çox, bəziləri sizə çox etibar edir. Həyatı boyu da siz elə bir təhlükəsizlik yəri axtarırsınız. Ona görə də ə, çox vaxt ə, risklərə girmişsiniz. Bəziləriniz üzü riskli olsa da çox götür-qoy eləyirsiniz. İşlərinizi uğurla keçirəcəksiniz. Öz zövqünüzə önəm verəcəksiniz bu həftə. Yəni həyatınızda arzularınıza çatandan sonra vallahi sizdə heç bir şərait başqa istiqamətə sizi çəkə bilməz heç kəs gələn fürsətləri çalışın dəyərləndirin əzizlərim. Yəni bəzilərinizin ə, diqqətli olun ki, maddiyyətlə bağlı itkiləriniz, aldadılmalar, imzalara aldadılmalar ola bilər. Gələcəklə, gələcəyə uyğun qayğılar edəcəksiniz, elə bir düşünəcəksiniz, planlar quracaqsınız. Arada baş ağrılar, panik ataklıq ola bilər. Həkiminizə gedib gəlirdiniz, elə bir ondan bir xeyir görmədinizmi və ya təsiri olmadı deyənə həkiminizi dəyişə bilərsiniz. Rəsmi yerdə alım-satımla bir imzalanma ola biləcək bu həftə. Özünüzü çox yormayın, çalışın. Bəzən də çox yorğunsunuz. Hətta qohumlarınızın sözü bu həftə sizə xətrinizə dəyə bilər. Aranızda məsafə olan sevdiyinizlə və ayrıldığınız ailənlə görüşə bilərsiniz. Hətta sizə ailə içindən də başqa edə bilərlər. 10 gün içinde gözəl bir sevinciniz ola biləcək. Çox vaxt öz ürəyinizi dinləyirsiniz elə bir. Bax, ailə içində kredit almışsınız. Kreditinizə görə çox danışacaqlar. Yəni üzərinizə baskı edərək çox söz-söhbət ola bilər arada. Ə, qohumla aranızda danışıq keçə bilər. O danışıqla ə, qohumunuzun İç üzünü görə biləcəksiniz. Qonşu tərəfdən sizə qarşı bəxtəvərçilik verən, sizin, yəni alıb nə alırsınız, nə gətirirsiniz, hara gedirsiniz, hardan gəlirsiniz, maraqlananlar var sizinlə. Yəni biraz diqqət edin, qonşu tərəflərə də diqqət edin əzizlərim. Kimə də sirrinizi açırsınızsa diqqətli olun. Yəni hər kəsə bu həftə nə planlarımızı, nə sirlərinizi deməyin əzizlərim. Haqnaq haq danışan var sizin sizin arxanızca artıq fikir vermirsiniz. Övladınızla oturub bir yolu bir yol haqqında söhbət aparacaqsınız və ya onun uğurları haqqında söhbətiniz aparacaqsınız. Bir yarışmadır, bir yarışmaya motiviya sənəti ilə əlaqə, sənətlə, sənətlə ə, bir hərəkətlənmə ola biləcək övladınızdan biraz dedikodu edəcəklər qohum evindən. Övladınız üçün o qədər danışırlar ki, övladınızın bəzi işləri çox çətinliklə gedir. İnşallah ki, bu aydan yavaş-yavaş, asanın 10-kisindən sonra yavaş-yavaş işlərində bir dəyişiklik olacaq. Diqqətinizə görə var olun, sağ olun əzizlərim. Dəstəyinizə görə də minnətdaram. Çox sağ olun, var olun əzizlər.